Opel Astra'nın GT-si variantı bu yaxınlarda Azərbaycanda Cahan Motors tərəfindən təqdim olundu və hal-hazırda Opel Astra GT-sini sizə təqdim edəcək. Ümumiyyətlə Astra modelləri 1.4 və 1.6 litrlik mühərriklərlə təchiz olunur. Hal-hazırda Astra GT-si 1.4 litrlik turbo mühərriklə təchiz olunub ki, onun 140 at gücü var. Sürət qutusu isə 6 pilləli mexanikidir. Dükkanın dönmə bucağından asılı olaraq fənərləri döndürür, həmçinin uzaq gələn işığa görə fənərlərin uzaq və yaxın işıqlarını tənzimləyir. Bundan əlavə Opel'in Insignia modelində təqdim etdiyi bu yol nişanlarını seçmə kamerası. Həmin kamera gecə vaxtı xüsusən sürücüyə lazım olan bir funksionallıqdır ki, əgər yol nişanları aydın görünmürsə, həmin nişanlar qeydə alır və sürücünün bord kompüteruna ötürür. Qapılı Astra'nın dizaynı da xüsusi yaraşıq verən amil onun qapısının uzunluğudur. Belə ki, bu avtomobili həm də yerləşməni asanlaşdırır. Sürücü oturacağı haqqında danışmazdan əvvəl avtomobilin ümumi salonu haqqında onu demək olar ki, bu 5 nəfərlik salondur və arxa sırada 3 nəfərin necə yerləşməsini hal-hazırda sizə göstərəcək. Görək, sərnişinlər burada necə otura bilər. Yetkin sərnişinlərin arxa sıraya keçməsi həmçinin normal sərbəst əyləşməsi üçün kifayət qədər şərait var. Burada söz yox ki, 3 nəfər yerləşə bilər, amma tam rahat oturmaq üçün 2 nəfərin olması mənə gəlir ki, kifayətdir. Bir hafta salonundakı modellər seçim zəngili. İndi isə keçək əsas məsələyə. Opel Astra GT-nin salonunda sürücünü nələr gözləyir? Tam premium modelləri. Bu avtomobilin salonu digər Astralar kimi söz yox ki, idman sayağıdır və avtomobili elə oturduqda sürücü drive həzzini hiss edir. Xüsusən də mexaniki transmissiyanın olması avtomobilin idman sayağılığına işarədir. Astra GT-sinin salon təchizatı ilk baxışdan sadə görünür. Belə ki, parça salon və oturacaqların mexaniki tənzimlənməsi, həmçinin mühərrikin işə salınması da start-stop düyməsi deyil, açar vasitəsilə həyata keçirilir. Lakin bütün bunlar mənə elə gəlir ki, avtomobilin təchizatının aşağı səviyyədə olmasına işarə deyil. Bunlar daha çox klassikanın və mexaniki sürət qutusu ilə sport avtomobilin işarəsidir ki, bu sürücüyə xüsusilə drive həzzini verir. Sürücünün qarşısında multifunksional sükan yerləşdirilib ki, həmin sükan üzərindən cruise kontrolu aktivləşdirmək və audio sistemi idarə etmək olar. Bundan əlavə, sükan özü də tənzimlənmə funksiyasına malikdir. Həm dərinliyə teleskopik olaraq, həm də hündürlüyə görə tənzimlənmə mövcuddur. Sürücünün qarşısında isə bord kompüter yerləşdirilib ki, həmin bord kompüterdən yanacaq sərfiyyatı, yürüş haqqında informasiyaları almaq mümkündür. Astra GT-nin texnikasında çox maraqlı bir funksiya var. Belə ki, mərkəzi konsolda eko düyməsi sıxıldıqda mühərrikin iş rejimi dəyişir. Sürət qutusu mexaniki sürət qutusu olduğundan, tutalım işıq forlarda avtomobil müvəqqət dayandıqda avtomobilin mühərriki qısa olaraq sönür. Muftanı sıxdıqda isə mühərrik yenidən işə düşür. Bu da söz yox ki, yanacaq sərfiyyatını kifayət qədər azaldır. Rəsmi rəqəmlərə görə Astra GT-si 1.4 litrlik mühərriklə qarışıq rejimində cəmi 6 litr yanacaq işlədir. Həmçinin avtomobilin 100 sürətini yığması üçün 9.9 saniyə vaxt tələb olunur.